Salam, xoş gördük hər birinizi. Bu günləri mən evdə necə jeli hazırlamaq olar, onu göstərəcəm. Bunun üçün mənə bir armudu istəkan mürəbbə suyu və yarım istəkandan biraz çox su, bir xörək qaşığı şəkər tozu, bir xörək qaşığı nişasta, qarğıdal nişasta və qida boyası. İstədiyiniz qida boyasından istifadə edə bilərsiniz siz. Mən qırmızı rəngdən istifadə etdim və ocağın üstündə istədiyim qatılığı əldə edənə qədər qaynadıram. Və gördüyünüz kimi artıq jelim hazırdır. Rəngi də mükəmməl, şəffaflığı yerində. Sizlər də evdə hazırlayıb bu cürünə tortlarınızın üstünü bəzəməkdə, yazı yazmaqda istifadə edə bilərsiniz. Marketlərdə satılan jelilərdən heç də geri qalmayan, sadı satılanlardan da qat-qat gözəl olan ev jelisi hazırladım. İnşallah ki, bəyənərsiniz. Kanalıma dəstək olmaq üçün abunə olub bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.